Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə yenə də 2 dənə yanmayan paket qupcalı, tam təmirli 4 otaqlı həyət evlərimizi təqdim etmək istəyirəm. Videomuzu sona qədər izləməyiniz məsləhətdir. Bütün məlumatları ətraflı şəkildə videonun daxilində qeyd edirəm. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Marşrut yoluna yaxın, hər tərəfi yaşayış olan yerdədir. Bildik, sud yarım torban sahəsindədir. Yerdən də 9 daş kürsüdə tikilib. Qazı, suyu, ışığı, bütün sayğacları var. Daimi fasiləsizdir. Ev ipotekaya da yarayır. Padvalına girişi görürsünüz. Evin hündür padvalı var ki, keçid edərək bütün otaqların alt hissəsini gəzmək olur. Həyətinə maşın girir. Bir də belə göstərim ətrafını. 4 otaq, 120 kvadrat evin ümumi sahəsidir. Betonla, kəmərlə, hər tərəfdən qoşadaşdan tikilən evdir. Getdi evin içinə. Qiyməti 85 min manatla satışa çıxıb. Real alıcılarımız olsa, qiymətdə dindirim olunacaq. Bura evimizin mətbəx hissəsidir. Dəhlizə daxil olan kimi sağda gəlir. Evin mətbəxi və gördüyünüz kimi qonaq otağı ilə mətbəxin pəncərəsi yerdən olan şəbəkə pəncərədir. Məlumatları sizə bir daha qeyd etmək istəyirəm. Çöl biraz küləkli ola bilər ki, səsimi aydın şəkildə işlə bilməmişsiniz. Abşeron rayonu Məhəmmədli qəsəbəsindəyik. Marşrut yoluna yaxın, hər tərəfi yaşayış olan yerdəyik. 2 sot yarım torpaq sahəsində yerdən 9 daş kürsüdə tikilib, 4 otaqdır. 120 kvadrat evin ümumi sahəsidir. Qazı, suyu, ışığı daimi fasiləsizdir. Sənədi evi və torpağın qupçası. Qiyməti 85 min manat. Evlə bağlı əlavə nə suallarınız olarsa, buyurun, zəng edirəm, məlumat alın. Əziyyət çəkib videomu sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Göz haqqınızı halal edin. Və zəhmət olmasa kanalıma abunə olmağı, videolarımı da bəyənməyi unutmayın.